koronavirus infeksiyasının yayılması hallarının qarşısının alınması məqsədilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən ölkə ərazisində sosial izolasiya tədbirləri məhdudiyyətlər tətbiq edilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə bu məqsədlə martın 19-dan saat 00-dan etibarən xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Respublikanın şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonuna buraxılması martın 29-na dək dayandırılır. Sərnişin daşıma nəqliyyat vasitələrinin ölkənin başqa şəhər və rayonlarına, Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonuna sərnişin daşımaları da qadağan olunur. Bu məqsədlə paytaxt, eləcə də Sumqayıt şəhəri və Abşeron rayonu istiqamətindəki yollarda polis əməkdaşları tərəfindən stasionar postlar fəaliyyəti başlayıb. Bakı Ələt yolunun 65-ci, Bakı Quba yolunun 45-ci və Bakı Şamaxı yolunun 31-ci kilometrliyində yaradılan postlarda Baş Dövlət Yol Polisi İdarəsi və əlahiddə Çevik Polis Alayının əməkdaşları sutkalıq xidmət aparırlar. Qeyd edək ki, həmin məntəqələrdə ticarət əlaqələrinin saxlanılması, ərzaq və başqa gündəlik tələbat mallarına ehtiyacı təmin etmək məqsədi ilə yükdaşımalarla məşğul olan nəqliyyat vasitələrinin hərəkəti sərbəstdir. Həmin avtomobillərin Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonları istiqamətində növbə gözləmədən fasiləsiz şəkildə hərəkəti polis tərəfindən təmin edilib. Xatırladaq ki, xüsusi buraxılış rejimi qaydalarını pozan şəxslər haqqında hüquqi məsuliyyət tədbirləri tətbiq olunacaq.